Tarih boyu insanların aklını karıştıran bir sual var. Yecüc ve Mecüc kimdir? Kur'an'da onların büyük bir settin arkasında saklanıldığı ve kıyamete yakın azad olacağı bildirilir. Ama bazı muasir fikirlere göre bu anlayış tekçe gelecekte çıkacak bir kavim değil. Bazıları deyir ki, Yecüc ve Mecüc bir sistem, bir güç, hatta bir düşünce terzi olabilir. Hatta daha mübahiseli iddialara göre Beni İsrail ile bu anlayış arasında əlaqə qurmaya çalışanlar da var. Bu doğru olabilir mi? Yoksa sadece bir nəzəriyyədir? Gəlin videomuza geçək. Bəzi müasir və klassik düşüncə sahibləri belə bir iddiaya irəli sürürlər ki, Yecüc və Mecüc anlayışı yalnız gələcəkdə ortaya çıxacaq konkret bir tayfanı ifadə etmir. Onların fikrincə, bu anlayış daha geniş, daha mürəkkəb və daha çox simvolik məna daşıyır. Bu baxışa görə, Yecüc və Mecüc yalnız bir etnik qrup deyil, eyni zamanda yer üzündə fitnə fəsad yayan, nizamı pozan, mənəvi və əxlaqi dəyərlər sarsıdan bir gücü və ya sistemi təmsil edə bilər. Bu iddialar çərçivəsində bəzi insanlar Bəni İsrail ilə Yecüc və Mecüc arasında əlaqə qurmağa çalışırlar. Onlar bunu əsaslandırmaq üçün həm tarixi hadisələrə, həm də dini mətnlərdə keçən bəzi ifadələrə, həm də müasir dünyada baş verən siyasi və texnoloji dəyişikliklərə istinad edirlər. Lakin qeyd etmək lazımdır ki, bu cür yanaşmalar İslam alimlərinin böyük əksəriyyəti tərəfindən qəti şəkildə qəbul edilmiş bir fikir deyil və daha çox fərdi şərhlər səviyyəsində qalır. Quran-ı Kərimdə Yecüc və Mecüc haqqında danışılarkən onların yer üzündə böyük fəsad törədən bir qövm olduğu bildirilir. Zülqarneyn əleyhissalam adlı bir hökümdarın onların qarşısını almaq üçün böyük bir sədd inşa etdiyi və bu səddin qiyamətə yaxın bir zamanda dağılacağı qeyd olunur. Bu səddin mahiyyəti haqqında müxtəlif fikirlər mövcuddur. Bəziləri bunun fiziki bir divar olduğu